Salam əziz izlədənlər. Bu gün sizə 3 şirkət haqqında çatdırılmış xidmətlər haqqında danışacağam. Bolt Food 189 Volt. Qeyd etdim ki, çatdırma şirkətləri çoxdur, sadəcə 3-ü ən məşhurlarını seçmişik. Ən müqayisə növün birinci başla restoranlardan, ən çox restoran axtarsanız, çeşid növü Volt-dadır. Həmçinin endirim tətbiq edən də. Hal-hazırda 6 AZN endirim qazanmaq mümkündür Volt-da. Onun da Kodunu videonun alt hissəsində paylaşılacaq. E, 189.2 manatdır, amma burada bir dənə əmma var, onu da sizə bildirəcəm. Onu da koduna ehtiyacdınızsa aşağıda paylaşacağam 189 promo kodunu. Botda promo kod yoxdur. İndi isə gəlin qiymətləri müqayisə edək. Məsəl üçün KFC Atatürk. Baxın, bax restoranlardan danışdım, istədim üç restoran da eyni şəhərdə olsun. Məsələn, McDonald's iç birində Bold-da var, nə ki 189-da var, nə Bold Food-da. Onuncu KFC-nin müqayisə edirəm. KFC Atatürk 189-da var. 3 ədəd strips 340 manatdır 189-da. Bold Food-da isə ədədi, 3 ədədi 340 manatdır. Eyni qiymətdir. Sadəcə görürsüz 189-da endirimdir. O endirim fərqli-fərqli ola bilər. Burada bir əmmə var. Baq dedim ki 2 manat endirim verir 189. Amma belə bir şey var. 0 yazılıb çıxatdırılma pulsuzdur. Həmin çıxatdırılma şirkətləri heç biri sizin əraziyə çatdırmayacaq. Çünki o 2 manatlı endirimi tətbiq etməyə imkan vermir sizə. Edi yerdən sifariş verir ki, ancaq 2 manat 30 qəpiy, yəni 2 manatdan artıq olsun. Yəni burada belə çıxır ki, sifarişdən pul qazanır, bu çıxatdırılmadan da pul qazanır. Boltda isə bir şey yoxdur. 2 manat endirimi varsa siz məsələ McDonald's-dan pulsuz çaxtıra bilərsiniz. Qaydaq bura McDonald's-a məsələn pulsuz çaxtırma var və istənlərdirsə. Ona görə 3 şirkətin içində mənə görə hal-hazırda 3-cü yer tutur 89, 2-ci yeri Bolt tutur, endirimləri yaxşıdır. Baxırsınız görəsiniz, çaxtırlma hal-hazırda bütün 0-dır və Çox şiş içirət və çatdırırlar sizin olduğu əraziyə. 1-ci yerisə Volt'dur. Bu baxımdan endirimlər baxımdan. Digər çatdırılmalar sözə deyim. Box Food-na Volt arasında qiymət fərqi yoxdur. Demək olar ki, məsələn, endirim etməsələr hamısının ikisində də qiyməti eynidir. Ən çox restoran isə Volt'dadır. Bolt-dan necə sifariş vermək lazımdır? Aşağıda videonun altında linki paylaşıram. Bolt Food-dan da necə et etmək lazımdır? Link aşağıda videoda paylaşılacaq video hissəsində. QR dediyim 979 deyilirim, proqramı dona-dona işləyib və çətinliklə üzləşəsiz. Ona görə seçim etsəz Bolt və ya hər də Bolt-dan istifadə edin. Hər kəsə uğurlar.